İranın Varzekan şəhərində yerləşən Sunqum mis mədəninin işçiləri dünəndən etibarən tətilə başlayıb. Bu haqda sosial şəbəkələrdə məlumat yayılıb. Səbəb pis iş şəraiti, aşağı əmək haqqı və işçilərə qeyri-bərabər münasibətdir. Bu tətil son 2 ay ərzində mədəndə keçirilən 3-cü tətildir. Xatırladaq ki, mədən Təbrizdən 78 km şimalda yerləşir və yaxın şərqin ən böyük mis mədənidir. Thank you.